Bir tərəfdən sülh müqaviləsi bağlamağa hazır olduğunu bildirən Ermənistan, digər tərəfdən ənənəvi xislətindən əl çəkmir. Publika az xəbər verir ki, işğalçı ölkə 44 günlük müharibə ilə bağlı cinayət işi çərçivəsində Azərbaycanın hərbi siyasi və ordu rəhbərliyinin 20 nümayəndəsinə qarşı cinayət işi açıb. Bu barədə Pastinfo'nun yazılı sorusuna cavab olaraq Ermənistan İstintaq Komitəsi məlumat yayıb. Bundan başqa Ermənistan Azərbaycana qarşı Avropa İnsan Hakları Məhkəməsi və Beynəlxalq Ədalət Məhkəməsində iddialar qaldırıb. Qeyd olunur ki, Qarabağ Futbol Klubunun mətbuat xidmətinin sabiq rəhbəri Nurlan İbrahimova qarşı da cinayət işi başlanıb. Qeyd edək ki, Nurlan İbrahimov Ermənistanın Gəncə və Bərdədə dinç sakinləri bombalamasından sonra sosial şəbəkədə emosional status yazmış və daha sonra onu silmişdi. Maraqlıdır ki, dinç sakinləri bombardman edən Ermənistan buna etirazını bildirən şəxsə qarşı cinayət işi açır. Erməni ki, erməni. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.